dedim, yox mama, mən heç vaxtı yada getmərəm. Yada getmək qorxurdum ki, mənə aldadar, həyatda atar. Ki yox, mən razı deyiləm. Qohum nikahları biraz problemli olur. Övlad olsa xəstə ola bilər. Qulaq asmadım. Çünki diaqnoz qoyulmuşdu uşaq serebral iflic ataraksistatik forma. O yöndə biz müalicələrimizi davam elətdirirdik. Keçən ilin, demək olar ki, 2015-ci ilin noyabrından qızım ağır xəstələndi. MRT-yə getdik. Uşağın beyni təmiz. Yəni MRT-nin cavabı, cavabına baxıb Nelli xanım bizə dedi ki, sizin uşağınızda uşaq serebral iflici diaqnozu qoyulacaq bir problem görmürəm. Ola bilər ki, dedi, sizdə qohum nikahının genetikada dəyişiklik olmuş olsun. Fərqli olduğuna görə öz yaşıdlarından həm psixoloji, həm fiziki geri qalırlar. Məsələn, küçəyə çıxanda öz yaşıdlar uşaqla oynaya bilmirlər. Hər bir cinsin uşaqlıqdan sosiallaşma ehtiyacı var və oğlanlar da, qızlar da müəyyən dövrdən sonra, müəyyən yaş dövründən sonra, xüsusən yetkinlik yaşına qədəm qoyandan sonra əks cinsindən ünsiyyət qurma ehtiyacları yaranır. Bu ehtiyacları kimlə ödəyirsənsə, o da sənin üçün olur əks cins nümunəsi. Yəni ki, bizdə o qədər çox qapalıdır, uşaqlarını sıxmağa çalışırlar insanlar ki, bir qızın əks cinsi görərkən yaşamalı olduğu hissləri o heç kimi görməməkdən artıq əmisi oğluna yaşayır.